Bakı Mühəndisliyi Universitetinin Tələbə Elmi Cəmiyyətinin təşkilatçılığı ilə Almanya Türk Tarixi və Mədəniyyətləri Muzeyinin müdiri Cəmaləddin Özdəmir ilə görüş keçirilib. Açılış nitqi ilə çıxış edən Bakı Mühəndisliyi Universitetinin Tərbiyə İşləri üzrə prorektoru Bayram Hüseynzadə görüşün əhəmiyyətini vurğulayıb. Cəmaləddin Özdəmirin bütövlükdə Türk tarixinin dünyada tanınılması istiqamətində fəaliyyətindən bəhs edən prorektor, onun eyni zamanda Azərbaycan tarixinin, mədəniyyətinin təbliği və ölkəmizlə bağlı həqiqətlərin çatdırılmasına böyük töhfələr verdiyini bildirib. 44 günlük vətən müharibəsində Cəmaləddin Özdəmirin ölkəmizə verdiyi dəstəyi xüsusi qeyd edən Bayram Hüseynzadə, onun yaratdığı muzeydə Azərbaycan şəhidlərinin şəkillərinin nümayiş olunduğunu deyib. Cəmaləddin Özdəmirin rəhbərliyi ilə müxtəlif illərdə və fərqli ölkələrdə Türk xalqlarının milli geyimləri ilə bağlı festivalların keçirildiyini və Mehter Marşı yürüşlərinin təşkil olunduğunu da fikirlərinə əlavə edən prorektor çıxışının sonunda qonağa gerçəkləşdirdiyi layihələrlə bağlı dərin minnətdarlığını ifadə edib. Türk Tarixi və Mədəniyyətləri Muzeyi haqqında məlumat verən Bakı Mühəndisliyi Universiteti İNHA ikili diplom proqramının tələbəsi Anar Rızayev onun Avropada yeganə Türk Muzeyi olduğunu deyib. Sonra Cəmaləddin Özdəmir Almaniyadan dünyaya Türk Tarixi və Mədəniyyətlərinin tanıtım layihələri mövzusunda təqdimatla çıxış edib. Alman cəmiyyətinin sənədlərə, eksponatlara, eləcə də əsərlərə yüksək dəyər verdiyini bildirən Cəmaləddin Özdəmir bu səbəbdən Türk tarixini və milli mənəvi dəyərlərini əyani və daha geniş şəkildə təqdim etmək üçün 1995-ci ildə Nürnberg şəhərində Türk Tarixi və Mədəniyyətləri Muzeyinin yaratdığını söyləyib. Cəmaləddin Özdəmir Türk tarixi və mədəniyyətləri mövzusunda dəfələrlə müxtəlif auditoriyalar qarşısında konfranslar təşkil etdiyini, həmçinin bağçalar, məktəblər, universitetlər və polis akademiyaları ilə birgə layihələr həyata keçirdiyini diqqətə çatdırıb. O, İsrail, Amerika, Türkiyə, Almanya, Qazaxıstan və digər ölkələrin səfirləri, dövlət nümayəndələri daxil olmaqla muzeyi hər il təxminən 10 min nəfərin ziyarət etdiyini bildirib. Cəmaləddin Özdəmir Azərbaycanın Avropa ölkələrindən gəlmiş ziyarətçilərə tanınılması məqsədi ilə muzeydə böyük yer ayrıldığını qeyd edib. Həmçinin Atropatenadan hazırki dövrə kimi Azərbaycan tarixindən bəhs olunduğundan danışıb. Çıxışçı Azərbaycana, Qarabağa aid müxtəlif eksponatların, hər bir rayon üzrə şəhidlərin şəkillərinin, həmçinin general-mayor Polad Həşimovun xalça üzərində işlənilmiş şəklinin muzeydə sərgiləndiyini bildirib. Millət vəkili Ceyhun Məmmədov Azərbaycan həqiqətlərinin dünyada təbliği və tanınılması yönündə Cəmaləddin Özdəmirin fəaliyyətini yüksək qiymətləndirib. Azərbaycanın tolerant və multikultural dəyərlərə sahib ölkə olduğunu bildirən millət vəkili Türk diasporu ilə əlaqələri daha da genişləndirməyin vacib olduğunu vurğulayıb. Ceyhun Məmmədov gənclərlə belə bir görüşün təşkil edilməsinin əhəmiyyətini önə çəkib və Bakı Mühəndisliyi Universitetinin rəhbərliyinə minnətdarlığını çatdırıb. Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin icraçı direktoru Rəvan Həsənov Azərbaycanın xaricdə mədəni dəyərlərin zəngin olduğu, çox mədəniyyətliliyin ünvanı, eyni zamanda müxtəlif dinlərin birgə yaşayabildiyi mühit kimi tanındığını qeyd edib. İcraçı direktor çıxışında multikultural dəyərləri qoruyub saxlamağın və onu xaricdə təbliğ etməyin əhəmiyyətinə toxunub.